Bir gənc düşünün, 21 yaşında universitetdən məzun olur. Böyük həvəs, həvəs var, gələcəyə bağlı, məqsədləri, arzuları və xəyalları və 10 il sonra sən kimsən və harda işləyirsən sualına o adətən mən rəhbər olacam, arzum və məqsədim budur deyir. Lakin iş tapmaqda çətinlik çəkir. İlk iş təklifi ona hansısa marketlər şəbəkəsində kassada xəznədar işləməkdir. Gəbələtmək istəməsə də ətrafındakı insanlar "Eybi yox, başla. Daha sonra orada yüksələrsən və ya başqa bir işə axtararsan, işləyə, işləyə" deyirlər. Ə, gənc kişi təklifini gəbələdir, başlayır və bir də 29 yaşında oyanır ki, 8 illik iş təcrübəsi var. Anbarda, anbardar və kassada xəznədar olaraq. Xarici dil bilmir, peşəkar inkişaf olmuyub, təhsili tamamilə unudulub, aldığı biliklər Bu kimi müraciətlər mənə çoxdu və bu məsələlərin çox sadə amma asan olmayan çözüm yolları var və bunun ə, bir alqoritmi ardıcıllığı budur ki, məqsədlər təyin edilir, plan verilir, insana enerji ötürülür və ondan sonra insan beş il sonrakı üçün böyük zəhmətə başlayır, doğru və böyük yola çıxır. Bu cür müraciətlər mənə çoxdu. Məs buna görə də bu yaşda olan, bu fikirləri olan, bu həyat yolu olan insanlar fərdi konsultasiyaya müraciət etməlidirlər.